Tənhalığı sevmirəm. Bir məzlumun qayğısını böləcək qədər təpərim var. Ağlamağı sevmirəm. Bir yetimin göz yaşın siləcək qədər təpərim var. Tanıdın, tanımadın. Birinin kürəyinə əl qoyub halın sormaq diqqətdir, mərhəmətdir. Bir kəlmə xoş söz ilə inci könlünü alıb dərdinə məlhəm olmaq insanlığa hörmətdir. İstər odda yandırıb zindanlarda döysünlər, tikə-tikə doğranım ya dərimi soysunlar. Səbr eləyib dözərəm, təki məni saysınlar. Mənim də varlığımı fərq etsinlər, duysunlar. İstər tərifləsinlər, ya nifrət eləsinlər. İstər daş qalaq olum, ya gülə bələsinlər, təki məni görsünlər. Etdiyim əməllərin qiyməti hər nədirsə sağlığımda versinlər. Bilmədən etdiyim yox, bilərək etdiklərim günahıma yazılsın. Görk üçün etdiyim yox, minnətsiz etdiklərim savabıma yazılsın. Ey Tanrının elçisi, hər kəsin qapısını bir dəfə döyən mələk, hər kəsin qulağına taleyinin son hökmün bir dəfə deyən mələk, bir anlıq ayaq saxla, belə biganə ötmə. Ya verdiyim salamı, ya verdiyin canı al. Məhəl qoymadan getmə. Ömrün qır yükünü təkcə çiyninə alıb daşımaq olmur axı. Biganə dünyamızda dərdinlə tənha qalıb yaşamaq olmur axı. Yaşamaq olmur axı.